Salam. Beynəlxalq Asiya Olimpiyadasına düşmüş növbəti sualı paylaşıram. Bildirmək istəyirəm ki, bu suallar 2024-cü ildə 1-ci siniflər üçün istifadə edilmiş suallardır. Sualı oxuyuruq. 2024 uşaq ard-arda növbəyə durur. Hər 1 metrə bir uşaq dayanır. Növbənin uzunluğu neçə metr olar? Bunu belə həll edəcəksiniz. 2024 çıxaq 1 bərabərdir 2023. Yadınızda saxlayın ki, ara sırada olan uşaq sayından bir vahid azdır. Bunu praktik olaraq göstərə bilərəm ki, deyək ki, 6 uşaq var. 1 uşaq, 2, 3, 4, 5, bu da olsun 6. Düzdürmü? Buradan rəngi dəyişək. Aha. 1, 1, 1, 1, 1. Ara sayı neçə oldu? 1, 2, 3, 4, 5. 5 ara sayı var 5 metr. İndi burada da isə 2024 uşaq durubsa, demək 2023 ara var. Və hər ara məsafəsi də 1 metrdirsə, 2023 edir 2023 metr. Yəni 2023'ü vururam 1'ə edir 2023. Ola bilər 2 metr olsaydı biz 2'yə vurmalıydıq. Bu qədər.